Herkese salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Haber verdiğimiz kimi bir neçə gün öncə Afet Fərman qızı paytaxtdakı restoranlardan birində özünə təmtəraqlı toy məclisi keçirib. Afet Fərman qızı toyundan olan fotolarını sosial media hesabında paylaşaraq həmişə toy olsun, xalqımıza toy yaraşır sözlərini qeyd edib. Afet Fərman qızının sözü gedən foto görüntülərini sizlərə təqdim edirəm. Buyurun, izləyin.